Torpaq bölünəndən dokumental torpağımdır. Bunlar əkib becərir. İndi yol verimi alamıram, torpağımı alamıram. Dərdimi kimə deyim, bilmirəm. Çaskov Həqan müəllim mənə ki, səni apar batıracağım içəri. O birisi zəng gəlir ki, səni başı kəsib üstü pulla basacaq, vidadı ilə ki. Kanalımıza Uzar rayon Bağman kənd sakini Bəhruz Salmanov müraciət edərək bildirir ki, torpaq bölgüsü zamanı ona da pay torpaq verilib. Lakin indiyənə dək sənədlərini ala bilmir və torpaq sahəsini isə başqa şəxs əkib becərir. Əlavə edir ki, sahə üzrə polis müvəkkili Xəqani adlı şəxs isə əkin əkdiyi halda onu həbs edəcəyini bildirib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini və işinə baxılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Torpaq bölünəndən dokumental torpağımdır. Bunlar əkib becərir. İndi yol verimi alamıram, torpağımı alamıram. Dərdimi kimə deyim, bilmirəm. İşim də məhkəmədədir. Gedirəm məhkəməyə, məhkəmə deyir ki, get 10 gündən sonra gələcəm, get 5 gündən sonra gələcəm. Rusumun ödədiyim deyirlər, get yollamışıq, dokumentin gəlsin, gələcəyik. Mən dərdimi kimə deyim, Daxil İşlər Nazirliyinə deyim, üzrə hakimiyyətinə deyim, kimə dərdimi deyim. Bunlar banditdir, nədir? Qardaşı vidadı bələdiyyədir, kənd səvətidir. Cəbiyev Kərəmin yoldaşı bələdiyyə işləyir. Bunlar qoymur da, mənə əkib becərməyə qoymurlar sahimi. Mən özüm fəhləbabıyam. Pay torpağımı, dokumentalını, pay torpağımı alamıram bunlardan. Qonum qoşularımda hamısı nərazıdır bunlardan. Xahiş edirəm, mənim bu işimə baxılsın, düzgün baxılsın. Gedirəm o gün kombay gəlir, Uçaskov mənə hədəli ki, kişinin yeridir. Kişinin yeridir, öyrə, dokumentaldır mənim yerimdir. Uçaskov Həqan müəllim mənə hədəli ki, səni apar batıracağım içəri. O birisi zəng gəlir ki, səni başı kəsib üstü pulla basacaq, vidadı ilə kərəm. Mən dərdimi kimə deyim? Yəni bu ölkədən çıxa gedək. Qardaş, mənə hədəli qorxu gəlirlər. Cəbiyev Kərəm, Cəbiyev vidadı, iki Uçaskov qarşı. Mənə deyirlər ki, sən nəsə eləsən, səni öldürəcək, üstü pulla basdıracaq. Balalarımı da hədələyirlər. O gün getdim, 102-ni çağırıram, gəlmirlər, baxmırlar işimə. Deyirlər, məhkəməlikdir. Dərdimi kimə deyim? Bu bələdiyyəm, 5 hektar burada, 8 hektar qəbsanlığın dalqatda, 10 hektar deyib, bu ədər arasında əkiblər. Dərdimizi kimə deyək? Mən uşaqlarımın, mənim başıma bir iş gəlsə, bu 3 adamla yapışmışam. Cəbiyev Kərəm, Cəbiyev Vidadı, bir də Uçaskovu. Hədəliyirlər məni. Mən kətdə yaşayım. Mən onda kağız versin də mən çıxım gedim. Fəhləbabıyam. Başqa ölkədə yaşayayım. Mən faxtı torpağım olurlar. Bu imkan vermirlər də əhməm. Polisə gedirəm deyiləmək. Məhkəmə edirəm 10 gündə gözləyəm. Su arxım yox. Yolumu qoymurlar. Kambayımı keçənlər mən qoymadılar girməyə. Məndən belə də bu izlə 4 nəfərin su bələsi var qoymur. Deyilmək. Pay torpağım ortasından deyək keçirdərsən. Mən dokumentaldır, torpağımdır. Bu kişinin su bərəsi buradan gedir. Deyirəm, ay Cəbiyev, ay Vidadı, ay Kərəm. Gəlin razılaşaq. Mənə deyək, hara geçsən, get. Mən səni öldürürəm, su pulla basdırıram, torpaq mənimdir. Rusumun ödəmişəm. Həbşə ödəmişəm. Vermirlər torpaq. Mən özümü tuturam Ucar rayonun polis şöbəsinə, Ucar rayonun zira hakimiyyətinə, Ucar rayonun deputatlarına. Xahiş edirəm, mən bu işimə düzgün baxılsın, dərdimi ələcələsinlər.